Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib, sənədi bələdiyyə sənədidir, qiyməti 59 min manat. Evin yerləşdiyi yer Sabunçu rayon Məştağabuzovna yoludur, Kirov dairəsinə və mərkəzi yola yaxın məsafədədir, yolu da asfaltdır. Həyətə bir maşın rahatlıqla daxil olur, sağ tərəfdən də zirzəmisinə keçid var, qiymət 59 min manat. Bura evin dəhlizi, sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə dəhlizin sonunda yerləşir. Aksesuarlar da quraşdırılıb. Dəhlizin sonunda sağda ikinci yataq otağı və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. 4-5 inşa olunur qonaq otağının ölçüsü. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağabuzovna yolunda mərkəzi yola yaxın məsafədə 1,8 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi bələdiyyə sənədidir, qiyməti 59 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.